Əlbəttə, ilkin olaraq bir neçə gün öncə Azərbaycanın bəzi saytları, kütləvi informasiya vasitələri Rusiya tərəfindən bloklandı. Bu daha çox müzakirə olundu. Bununla bağlı bəzi ekspertlər öz fikirlərini, gözləntilərini dedilər və dünən elə dövlət televiziyasında Rusiyanın, Azərbaycan təhqir olunur. Sizcə niyə belə informasiya savaşı gedir? Niyə belə dezinformasiyalar yayımlanır? Buyurun, seçdik. Təşəkkür edirəm. Başlayayım birinci bu saytların bloklanması məsələsindən. Əslində bizə məxsus olan saytlardan biri də bir neçə il öncə hətta bloklanmışdı bu Yaxın Şərq mövzusunda. Bu Roskomnadzor tərəfindən. Bu orada çox adi bir haldır. Və bizim bu Azərbaycan saytları da yanaşı, mən sizi inandırım ki, yüzlərlə başqa ölkələrdən olan saytlar da orada bloklanır. Əsas məqsədi nədən ibarətdir? Biz keçən dəfə də danışmışdıq. Rusiya cəmiyyətini mümkün olduğu qədər çox xaricdən gələn informasiyadan təcrid etmək və onların yaratdığı, yəni Rusiya hökumətinin rəhbərinin yaratdığı o informasiya vakumunu mümkün olduğu qədər çox gücləndirmək. İndi mən deyə bilmərəm ki, Rusiya cəmiyyəti oturub onlar Azərbaycan saytlarını, yəni hətta Rusça olan Azərbaycan saytlarını, Azərbaycan xəbər saytlarını oxuyurlar. Xeyr, onları orada kim oxuya bilər? Orada yaşayan azərbaycanlılar, bir də təsadüfən axtarış nəticəsində o saytlara düşənlər. Amma lakin hətta bu da kifayətdir ki, bu Roskomnadzor onları blok eləsin və el eləsin ki, yəni Rusiya tərəfdən Rusiya vətəndaşları onlara daxil ola bilməsinlər. Bu məsələnin o saytlara dair olan tərəfi. Digər tərəf isə təbii ki, böyük bir mənzərə var, bu böyük bir informasiya savaşı var həm Qərb ilə Rusiya arasında, həm Ukrayna ilə Rusiya arasında, həm ayrı-ayrı keçmiş Sovet dövlətləri ilə Rusiya arasında və bundan biz öz nəsibimizi də təbii ki, hər zaman almışıq və alırıq və bundan sonra da alacaq. Mən sizə deyim ki, Azərbaycana qarşı informasiya savaşı olanda heç Ukrayna ilə Rusiya arasında heç bir savaş yox idi və s. və ilaxır. Bəzi Rusiya siyasətçiləri hələ də barışa bilməyiblər o fikirlə ki, keçmiş Sovet Respublikaları bunlar müstəqil dövlətlərdirlər, bunlar Rusiyanın bir parçası deyirlər. Onlar hələ də buna Rusiyanın bir parçası, Rusiyanın arxa baxçası kimi baxırlar. Bu məsələnin birinci tərəfi. Məsələnin ikinci tərəfi. Rusiyanın bu qərbdə establishment sözü var, bu siyasi dairələri və s. özündən ehtiva eləyən bir termindir. Rusiyanın bu establishmenti bu saat panika içərisindədir. Çünki onlar Ukraynadakı ssenarinin məhz belə gedəcəyini düşünmürdülər. Bunların bir çoxu illərlə alışdığı o konfortdan məhrum olub. Bunlar Rusiya kanallarından Rusiya sevdalısı olduqları haqda bir çoxları qışqırsalar da bunların uşaqları, mülkləri, hesabları hamısı qərbdədir. Və indi bu hamısı təhlükə altındadır. Ona görə bunlar bir şok və necə sizə deyim, belə bir çətin psixoloji vəziyyətdədirlər. Və bu vəziyyətdə onlar hesab edirlər ki, Azərbaycan burada onların maraqlarına qarşı hər hansısa bir təxribatlar törədir. Əvvəla biz qeyd edək ki, nə baş verirsə, hamısı Azərbaycan Respublikasının suveren ərazisində, həmçinin də Rusiya tərəfindən tanınmış ərazisində baş verir və orada Azərbaycan Respublikası silahlı qüvvələri olsun, xüsusi xidmət orqanları olsun, başqa hakimiyyət orqanları olsun, qanuna zidd və ümumi belə deyək, ümumbəşəri prinsiplərə, qanunlara, zidd beynəlxalq qanunlara zidd heç bir addım atmıblar, heç bir cinayət törədməyiblər. Lakin Moskvadan bu başqa cür görsənir. Burada da bizim belə deyək üçün günahımız yoxdur, bu onların problemidir. Çünki onlar hesab edirlər ki, onlar nəyin bahasına olursa olsun, orada bir konflikt potensialı saxlamalıdırlar. Konflikt potensialı varsa, yəni Qarabağ münaqişəsini yenidən alovlandırmaq potensialı varsa, onlar Azərbaycana və Ermənistana, əl-əxsus da Azərbaycana bunu təsir vasitəsi kimi istifadə edə bilərlər. Bunların əsas qayəsi nə erməniləri müdafiə etməkdir, nə Ermənistanı müdafiə etməkdir, nə Qarabağda yaşayan o separatçıları müdafiə etməkdir. Bunların əsas qayəsi odur ki, orada bir qırmaq olsun Azərbaycana qarşı və konflikt potensialı olsun. İndi Azərbaycan istəyir elə eləsin ki, orada konflikt potensialı olmasın. Orada yaşayan həm ermənilər, həm oradan qovulmuş azərbaycanlılar normal həyata, sülhə qayıtsınlar və orada bir təkamül prosesi başlasın. Lakin təbii ki, Moskvadakı bu dairələrə bu sərf etmir. Onlara konflikt lazımdır. Konflikt yoxdursa, Moskvaya ehtiyac yoxdur.
Onlar bunu çok güzel başa düşürler. Ve burada bu saat Ukrayna'da baş verenler de aslında bunun yani büyük bir tezahürüdür ve sübutudur. Əli bəy, Rusiya-Ukrayna müharibəsində həm də bir informasiya savaşı da gedir və görünən ondan ibarətdir ki, Rusiya bu savaşda da uduzur. Yəqin ki, Rusiya ikinci cəbhəni açmaq niyyətində deyil, bunun maraqlarına sərf etməz. Bəs belə olan halda Rusiya tərəfindən, Rusiya mətbuat orqanları tərəfindən Azərbaycana qarşı bu təhdidlər nəyə hesablanıb? Bunun bir faydası var mı sizə? Yani dediğim ki bu tehditler bundan önce de var idi. 90'larda da var idi, 2000'lerde de var idi. Muharebe zamanı bunlar pikine çıktılar, o zaman da var idi. İndi de var, sabah da olacak. Esas mesele neden ibaretti? Bizim cemiyete karşı, Azerbaycan rehberliğine karşı psikoloji, informasiya bir ameliyatı hayata geçirmek, bu ameliyat kuvvet kadar geniş bir ameliyattı. Cemiyetimizi korkuya salmak, Azerbaycan'ın önde gelen insanların yani fikir adamları olsun, yani bu ekspertler olsun, jurnalistler olsun, siyasetçiler olsun, onları korkuya salmak, Azerbaycan rehberliğine yani karar kabul eden şəxslere bir mənəvi psixoloji təzyiq göstermek ve bununla Azerbaycan'ı her hansısa bir adımlardan çekindirmek ki dediğim kimi münaqişə potensialı kalsın. Münaqişə potensialı kalırsa o zaman Rusya o bulanlık suda, Moskova bulanlık suda balık tutabilir.